Əlamətdar günlərdə xüsusi qayğıya ehtiyac duyan soydaşlarımızı yad edilməsi həyata keçirilən tədbirlərin ən önəmlisidir desək, heç də yanılmarıq. Gəncə Dövlət Universitetinin magistratura pilləsinin tələbələri də bayram qabağı Gəncə Qocalar evində olan soydaşlarımızı ziyaret edib, onlara bayram sovqatı gətiriblər. Yeni il və dünya Azərbaycanlarının həmrəlik günü ərəfəsində Gəncə Dövlət Universitetinin magistratura pilləsinin tələbələri El Televiziyasının informasiya dəstəyi ilə xeyriyyə aksiyası keçirib. Ali təhsil ocağında elmin sirlərinə yiyələnən bir qrup gənc Əlamətdar günlər ərəfəsində Gəncənin Qocalar evini ziyarət edib, xüsusi qayğıya ehtiyacı olan soydaşlarımıza bayram hədiyyəsi aparıblar. Tədbirə müəllim kollektivi də qoşulub. Bildirilib ki, cəmiyyətin ayrılmaz hissəsi olan bu kateqoriyalı vətəndaşlarımız hər zaman diqqət mərkəzindədir. İstər dövlət tərəfindən, istərsə də digər qurumların səyi ilə onlara hər zaman xüsusi qayğı göstərilir. Məhz bu aksiyada deyilənlərin ən bariz nümunəsidir. Azərbaycan gəncliyi olaraq belə bir tədbiri burada Qocalar evində reallaşdırmağa qərar aldıq. Bildiyimiz kimi burada kimsəsiz insanlar, eləcə də fiziki və əqli qüsur olan insanlar məskunlaşırlar, yaşayırlar. Əslində bu cür insanların bizlərin diqqət və qayğısına çox böyük ehtiyacı var. Buna görə biz də qarşımıza məqsəd qoyub humanist bir addım ataraq onları bayram ərəfəsində yad etmək qərarına gəldik. Və məqsədimiz bu cür tədbirlərin aksiya xarakteri alması və ardıcıl keçirilməsidir. Gəncə Dövlət Universitetinin magistr şöbəsinin birinci kurs tələbələri Dünya Azərbaycanlıların həmrəlik günü münasibətilə belə bir tədbir həyata keçirmək istədik və məqsədimiz belə bir tədbirlərin gələcəkdə də başqa təşkilatlar və qurumlar tərəfindən müntəzəm olaraq həyata keçirməsinə nail olmaqdır. Sözsüz ki, tələbələrin bu cür xeyirxah əməlləri pedaqoqların da könlünü oxşuyub. Müəllimlərin fikrincə, tələbələrin belə bir təşəbbüsü həyata keçirmələri onların cəmiyyət üçün əsl vətəndaş və lazımi ziyalı kimi yetişməsini xarakterizə edir. Azərbaycan xalqının çox gözəl adət və ənənələrindən biri də odur ki, həmişə ağsaqqalın, ağbirçəyin, böyüyün yolunu gözləyirik. Ona hörmət və ehtiramla yanaşırıq, nəsihətlərinə diqqətlə qulaq asıb əməl edirik. Və bu adət ənənələrimizin yaşadılması bir növ bizim borcumuzdur və bu mənada da bugün biz qərar almışıq ki, hörmətli ağsaqqallarımızı ziyarət edək. Tədbirdə bayram süfrəsi açılıb. Ahıl yaşlarından burada sığınacaq tapan insanlar gətirilən ləziz nemətlərdən dadıblar. Ən əsası isə bu insanlar atılmadıqlarını və onlara hər zaman böyük hörmətin olduğunu hiss ediblər. İlham Məmmədov, Elgiz Mahmudov, Sədan Zeynalov, LTV Gəncə.